Sabahdan bakalavriat səviyyəsi üzrə ali təhsil müəssisələrinə qəbul olanlar üçün qeydiyyat prosesinə başlanacaq. Elm və Təhsil Nazirliyinə verilən xəbərə görə, abituriyentlər portal edu.az sistemindən qeydiyyatdan keçərək ali və orta ixtisas təhsil müəssisələrinə təhsil alan qeydiyyatı xidmətini seçməklə müraciət edə bilərlər. Qeydiyyatdan keçməyən və təhsil müəssisəsinə təsdiq almayan şəxslər qəbul olanların siyasından xaric ediləcəklər. Qeyd edək ki, elektron sistem üzrə qeydiyyat sentyabrın 13-nə qədər davam edəcək.